Bakı, Küləklər şəhəri, 1953-cü il, qarlı çovğunlu yanvar ayı. İliyəcən işləyən sərt şaxtalı bir günün səhəri Mərdəkana, nağara ifaçısı Həsənağa kişinin qapısına muştuluğa gəldilər. Onun ilk evladı, oğul dünyaya gəlmişdi. Eşidib bilən qonşu arvadları bəxtəvərli yoxudular Kübra xanıma. Kəndin kişiləri həsət hissi ilə baxdılar Həsənağa kişiyə. Ailəyə təmtəraqla gələn, ailəyə bəxtəvərlik, istilik gətirən Vaqifin uşaqlıq həyatı təmtəraqdan uzaq, bəxtəvərlikdən kənar, istilikdən bir xəbər keçdi. Onun uşaqlıq həyatı doğulduğu yanvar ayının sərt şaxtasına, qarlı çovğununa bənzədi. Sonra bacı qardaşlarım dünyaya gəldi, ailəmiz böyüyürdü. Artıq 7 uşaq idik. Kasıbçılıq idi, yaşamaq çətin idi. Ona görə də ailəmizin bütün çətinliyi anam Kübra xanımın çiyinləri üzərinə düşmüşdü. Ailəyə kömək eləmək üçün mən məcbur oldum özümə iş axtarmağa. Atası Həsənağa kişi pul qazanmağı yaxşı bacaran, adlı-sanlı musiqiçi olmasına baxmayaraq, toylardan qazandığı bütün pulları elə bir gecədə dostlaşınaya xərcləyirdi. 8-9 yaşım olardı. Anama kömək məqsədi ilə hər gün səhər saat 5-də yuxudan oyanıb, 8-ə qədər, yəni dərs başlayana qədər mən bu çörək pişirmə zavoduna gəlib, burada bu maşınlara çörək yükləyirdim. Və o çörək yükləyəndən sonra aparıb mağazinlərə paylayırdım. Günümə 1 manat pul verilirdi. Zarafat deyil, 10 çörəyin pulunu qazanırdım. Fəhlənin köməkçisi işləyirdim. Balaca Vaqif bağlarda yer belləyir, gicitgənləri qırır, torpağı alaqotulardan təmizləyirdi. Yaşına və boyuna sığmayan ən çətin işlərdə belə işləməkdən çəkinmirdi. Anasının çəkdiyi əziyyəti bir az da olsa azaltmaq istəyirdi. O vaxt işləyəndə də mən həyətlərdə vicdanla işləyirdim, əsr kişi kimi. Heç bir işi başdan sonra da eləmirdim. Məsələn ki, bir ləki təmizləyirdimsə, onu elə təmizləyirdim ki, özümün də xoşuna gəlirdi, həyət yiyəsinin də xoşuna gəlirdi. Baxmayaraq ki, mənim atam, babam nağara ifaçıları idilər. Ata nəslim hamısı nağara ifaçısı olub. O indi davam eləyib, gəlib mənim qardaşlarıma da çatıb. Amma məndə klarnetə həvəs çox idi. Hamısı təəccüb edirdi ki, bunların nəsli hamısı nağaraçıdır və Vaqifdə bu həvəs hardan oyanıb. Mən məsələn ki, klarneti çox sevirdim də. Bizim evə böyük ustadlar gəlirdi, məsələn ki, Şəmsi İmanov. O vaxt klarnet çalana usta deyirdilər. Necə ki, məsələn ki, orada usta o deməkdir, yəni ki, bütün işi ustanın üzərinə qalırdı da. Usta dediklərinə görə, mən o söz nəsə xoşuma gəlmişdi. Ona görə də mən klarnetə həvəsim daha da çox artdı. Usta da o deməkdir ki, məsələn ki, ancaq birinci olursan da, sən heç kəsdən asılı olmursan, əziyyətin çoxsa sənin boynunda da olsa, yenə ustasan da sən. Ona görə heç kəs sənə heç nə deyə bilməzdi, hamısına sən nəsə deməli idin. Ona görə də mən klarnet sənətini sevməyə başladım və o vaxtdan bugünə qədər o sənət sahəsində görürsünüz ki, davam eləyirəm. Gözünü açandan evlərində kimləri görməmişdi. O vaxtın tanınmış klarnet ifaçısı Həsən əmi, Bülbül, Teyyub Dəmirov
Məmmədağı Ağayev, Bəhruz Zeynalov, İldırım Həsənov, İslam Rızayev, Suliddin, Hacıbaba Hüseynov, Arif Babayev və məşhur klarnet ustası Şəmsi İmanov. Nədənsə ən çox Şəmsi İmanovun ifasını dinləməyi daha çox sevirdi Vaqif. Balaca uşaq idim. Atam Şəmsi İmanovla yoldaşlıq edirdi. Onlar bir yerdə toylara gedirdilər. Bir gün eşitdim ki, onlar Əmircan kəndində toydadılar. Mən də Şəmsi İmanovun ifasını çox sevirdim. Ona görə Mərdəkan kəndindən vağzala elektriçka dayanacağı var idi. Ora piyada gedib elektriçka minib getdim Əmircana. Orada toy yerini tapdım. Orada palatkanın arxasında gizləndim ki, məni görən olmasın da atam görüb eləyər. Ona görə oradan bir balaca deşik tapmışdım. Toy başlayandan başladım Şəmsi İmanovun ifasına qulaq asmağa. Toy xeyli getdi. Toy qutarına yaxın birdən yadıma düşdü ki, evə gedib vaxtında evə çatmaq lazımdır da. Ona görə təzədən o Əmircan kəndindən dayanacağı, elektriçka dayanacağına gəlib, elektriçkaya minib gəldim vağzala. O vağzalla da bizim kəndin arasında xeyli piyada yol var. Haradasa mən evə gələndə gecə saat bəlkə 3 idi, 4 idi, bu vaxtlar idi, yay vaxtı idi də, çox pəncərələr açıq idi. Mən o pəncərələrin qabağından piyada keçirdim. Keçəndə o cəmaatın yatmağını o deyil, xorultu deyilləri, o xorultusunu eşidirdim mən. İndi siz görün ki, mən bu musiqini nə qədər həvəskar idim. Beləliklə, mən də demək olar ki, 9 yaşından mən böyük sənətkarlar yanlarına salıb toylara aparırdılar. Baxmayaraq ki, klarnet sənəti çox çətindir, ona böyük ürək lazımdır, nəfəs lazımdır. Amma ki, mənim boyum balaca da olsa, yaşım az da olsa, bunları dözüb toyda ifa edirdim mən. Güclü iradəsi, böyük həvəsi, çalışqanlığı, qavrama və fantaziya qabiliyyəti ona gələcəkdə böyük uğurlar qazandıracaqdı. Bütün bu olacaqlardan isə Vaqif hələ ki xəbərsiz idi. Bilmirdi ki, çəkdiyi əzab-əziyyət onu müvəffəqiyyət, populyarlıq, şan və şöhrət cığırına aparır. Sonralar bu yolda onun da öz cığırı olacaqdır. Vaqif Mirzəyev, bu saatki vaxtına, bu saatki dövrə və bundan əvvəlki gənclik və uşaqlıq dövründə, gənclik dövründə ifası, yəni daha doğrusu deyək ki, belə deyək də, ifasılığa təsadüfü gəlməyib. Ruslar demiş ki, genetikdir, bu genlə gəlib, qanla gəlib bu. Çünki onun atababaları da bu yolu gedmiş alırlar. Bunlara bir növ təxəllüs kimi, ləqab kimi götürür, bunlara bumbulovlar deyərdilər. Ne üçün? Səbəbi də bundan ibarət ki, onların asası rəhmətlik Həsən Ağa, Əmirləri mərhum, mənim yaxın dostlarım olublar. Hüseyin Ağa, Məmməd, bunların nağaranı bal kimi çalıblar. Əsli nağara çalan olublar. Bunlar çalıblar usta üçün, usta çalıb oynayanlar üçün. Bax, bəli nağara, özlərin göstərən musiqisi olmayıblar. Açası Həsən Ağanın özünün əlləri bal yedir, barmaqlarının onu da işləyirdi. Bax, nağara çalmaq budur. Nağara aləti biz bilirik ki, bizim qəhrəmanlıq rəmzimizdir. Bütün Çoroğlunun deyək ki, Çoroğlu nərəsində də nağara bizə həmişə lazım olub və Ağuzər laylasında da nağara bizə öz xırdalığı ilə bizə havadar olub. Vaqif uşaq vaxtında mən bir gün getdim onların evlərinə, Asası rəhməti Həsən Ağa ilə Allah rəhmət etsin, gözəl klarnet ifaçısı vardır. Suriddin İsmailov, çox usta sənətkardır, çox muğamı gözəl birisi idi. O, bunlarla ailəvi dost idi, çünki bunların nağara çalmağının vurğunu idi və bunların doğrudan şəxs keyfiyyətlərinin də vurğunları idi. Bunlar çox çörək verən, gözəl insanlardır. Təsəvvür edin ki, o vaxtında biz getdik rəhmətli Suriddinlə ki, evdən Mərəkandan Həsən Ağanı götürək, Həsən Ağa əminim. Baxdıq, gördük ki, balaca bir oğlan, dedilər ki, Zakir, sən bir dənə bu oğlanın nağara çalmağını qulağı as. Onda elə Vaqif heç bəlkə klarnet haqqında təsəvvür yox idi. Verdilər nağaranı buna, bir dənə qəşəyə nağara çaldı bu. Bax, indi mən bir şeyə toxunmaq istəyirəm.
O görürsünüz de yegane ifasıdır ki, bunda çalan zaman çiğinlerin tərpidir. Ama onu çox adamlar belki onu yaxşı kabul etmirlər, düzgün başa düşmürlər. Niye belə eləyir o? Ne üçün? Bak, onun səbəbi var. Səbəb oradan gəlir ki, bu əvvəldən ki ritmdən ki başlayıb, bunun bütün qan damarı, bütün ritmdən ki hərəkətdə olduğu hərəkətlə təmasdadır. Ona görə o çalanda çiğinin belə-belə tərpidir. O onun özündən, onu bilə-bilə eləmir o. Neyisə xatirindən eləmir o. O daxildən gələn bir şeydir. Gənc olmasına baxmayaraq, artıq el içində populyarlığı var idi. Artıq Vaqif Mirzəyev adını yaxşı tanıyırdılar və xalq onun ifasını qəbul edib, sevirdi. O toylarda sadəcə oyun havaları ifa etmirdi. O, ən çətin muğamları belə dərin incəliklərinə qədər öyrənirdi. Bunu da şərait tələb edirdi. Bakı kəndlərində muğama xüsusi diqqət var. Məsələn üçün, sən klarnetdə ifa eləyəndə hansı nəyisə bir sərf, barmaq ifa eləsəydin, o dəqiqə bu yaşlı kişilər, o vaxt yaşlı kişilər çox idilər, muğamı bilən kişilər, yaxınlaşardılar, qulağı deyərdilər ki, Vaqif, oğlum, sən məsələn üçün bəstənigarda filan barmağı da eləsəydin, biraz da yaxşı olardı, çalış gələn dəfə onu da öyrənginən. Ona görə Bakı kəndlərində demək olar ki, toy çalmaq çox çətin idi. Elə bil ki, hər dəfə bu insanların qarşısında imtiham verirdin. Məsələn ki, mənim yadıma gəlir ki, mən o vaxt Nardaran kəndinə toya gedəndə, cavan idim də, qapıda düşüb vağzalı çala-çala gəlirdik. Üç nəfər adam biz o vaxt toyu idarə edirdik. Səs gücləndirici də yox idi. Balaban idi, klarnet, nağara. Mən qapıda yaşlı kişilər saxladılar, heç yadımdan çıxmır. Bu söhbətin üstündə bəlkə 30 il, 35 il keçib. Dedilər ki, sən bir rastın vilayətindən çalgı ilə qulaq asaq. Mən düzdür, balaca hələ barmağımı vurub çaldım, az, çox az. Dedilər, saxla, hə, keç. Sən indi bizim kənddə toy çala bilərsən. Bax, o vaxt Bakı kəndlərində toy çalmaq belə çətin idi. Onun haqqında ürək dolusuyla danışmağa, yəni hər vaxt hazıram. Çünki Vaqif gözəl sənətkar olmaqla bərabər həm də gözəl bir insandır, gözəl bir dostdur. Mən Vaqif müəllimlə çox toy şənliklərində bir yerdə olmuşam. Lap gənclik illərindən bizim dostluğumuz sənətdə, toy şənliklərində bir yerdə keçib. Elə toylarda mən Vaqiflə bir yerdə olmuşam, Vaqifi elə gözəl. Abşeronun demək olar ki, Abşeronun bütün kətlərində Vaqif sevilib, Vaqif sənəti sevilib. Vaqifin özünə məxsus böyük sənətkarlardan qidalanmış sənətdə, onlardan bəhrələnmiş, özünə məxsus yol tapmış bir sənətkardır. Hər bir sənətkarın sənətdə öz dəsti xətti olmalıdır, o başqalarından seçilsin. Hansı bir radioda, efirdə,
toyxanada, yani harda Vaqif ifa etsə, onu görməsən, qırağdan onun səsini eşitsən, bilirsən ki, bu Vaqif Mirzəyevdir. Çünki onun həm yolu seçilir başqa sənətkarlardan, həm də onun geniş repertuarı var. Vaqif muğamları çox gözəl bilir. Mən onun ifasında çox gözəl Bayət Kürd muğamını, Bayət Şiraz, Sega, Şur, Dilkeş, yəni çox muğamları mən onun ifasında, gözəl ifasında eşitmişəm. Yəni bu hər bir sənətkara qismət olmur ki, o həm muğamları gözəl bilsin, həm el havalarını gözəl bilsin, həm bəstəkar mahnılarını gözəl bilsin, həm yeni, o necə deyərlər, yəni yeni-yeni mahnılar, yeni-yeni, necə deyərlər, repertuarları bilmək bu hər sənətkara nəsib olmur. Vaqif bu cür sənətkarlardandır ki, Vaqifin repertuarı çox genişdir. Həm muğamları, həm xal mahnılarını, həm gözəl xalq rəqslərini, o çox məharətlə ifa edən bir sənətkardır. Yəni Vaqifin üstün cəhətlərindən biri də budur. Onun əziyyəti hədər getməmişdi. Əldə etdiyi uğurların əks-sədası bir gün onu televiziyaya gətirib çıxardı. Sənənci illər idi. Yeni il gecəsi üçün proqram hazırlanırdı. Vaqifdən xahiş etdilər ki, çəkiləcək proqramda bir musiqi nömrəsi ifa etsin. Yeni il şənliyində ifa eləmək üçün mənə də dəvət eləmişdilər o vaxt. Amma ki, mən bu yeni il şənliyində istədim, özüm təzədən bir dənə də yenilik elədim. Çünki mən efirə həmişə yeni bir şeylə çıxmışam. Nə elədim? Mən klarnetin müştüyünü çıxartdım. Saldım saksafon müştüyünün yerinə və o vaxt Yəməndə mahnısını təzə bizim görkəmli sənətkarımız Zeynəb xanım ifa eləmişdi. Xoşum gəlmişdi o musiqidən mənim. Və götürüb saksafonda həmin Yəməndə mahnısını mən ifa elədim. İfa eləyəndən sonra demək olar ki, bir rəqs kimi o cəmadı xalqın yaman xoşuna gəlmişdi. Veriliş yayımlanan günün səhəri Vaqif Mirzəyevin gözləmədiyi uğur Vaqif Mirzəyevin özünü gözləyirdi. Proqram yayımlanan günün səhəri televiziyaya çoxlu sayda tamaşaçı məktubu gəldi. Onlar dünənki ifanın, yəni Vaqif Mirzəyevin ifasını bir daha seyr etmək, dinləmək istəyirdilər. Beləliklə Vaqif Mirzəyev ilk dəfə Azərbaycanda saksafonu dəbə saldı. We'll be right back.
1982-ci ildə Moskvada Melodiya firması tərəfindən onun şəkilləri üz qabığında həkk olunan iki disk valları çıxdı. Özdəki o vaxtlar mənim iki valım çıxmış idi. Valın üzərində də hər ifaçıya icazə verilmirdi ki, onun şəkili vurulsun. Amma mənim vallarımın üzərində ikisində də şəkilim var idi. O vaxtlar mən Filarmoniyada işlədiyim vaxtlarda bizim müdürümüz Maestro Niyazi idi. Onun xaricdən çoxlu qonaqları olurdu. Həmişə onun öz qonaqları olanda məni dəvət edirdi ki, bacı oğlu, kabinetimə gələrsən. Mən də bir balabançı götürüb onun kabinetinə gedirdik. Onun otağında olan qonaqları üçün bizim muğamlarımızı, milli musiqilərimizi, dünya karakterlərinin musiqilərini ifa edirdim. Və o məni həm gözəl ifaçı kimi təqdim edirdi qonaqlarına, həm də deyirdi ki, bacım oğludur bu mənim. Bunu klarnet çalanlarımızın çoxları deyirlər ki, Vaqifin klarnet alətinin, o ki, onu dünyanın başqa-başqa ölkələrində çıxardır, aparır, gedir dünyanın laruyyatları oraya gəlir. Gedir dünya ölkələrində sonra klarnetlə konsert verir, gəlir. Bu, hər bir klarnetlərin nəsib olmuyor. Deməli, Vaqif işləy adamdır, təşəbbüskardır. Alətin yayılmasında Vaqifin o qədər müstəsna yeri vardı ki, Vaqifə bu aldığı əməklər açıq halaldır. Onu o halallıqla alıb. Vaqifin çalışısında, əsli mən deyim sizə də, götürək ki, musiqi interpretasiyası quruluşu etibarlı baxımından, Vaqif Mirzəyevin çalışısı əsl Azərbaycanın ana deyində olan çalışılardandır. Bax, o, həmən demək bu stilin interpretasiya quruluşun gəlişi bağlı oldu Şəmsi İmanovdan. Vaqif də uşaq ikən gözünü açdı, baxdı, gördü ki, bu Azərbaycan dilində olan yolu ifa etmək daha müfəssəldir onun üçün. Çünki bizim Azərbaycanın musiqi səvərləri öz dillərində insanla danışmağı daha tez qavramaq olur. Nəinki Azərbaycan musiqi səvərləri, bütün dünyada belədir. Öz dillərində, sadə üslubda danışmaq daha yaxşıdır. Bunu da qəbul olundu. Şəmsi İmanov rəhmətliyin yolu yayıldı, özü çox böyük inkişaf mərhələsi keçdi. Həmən stil onun adı ilə bağlandı. Sonra rəhmətli Əşrəf meydana çıxan vaxtında Əşrəf Əşrəfzadə toyxanada elə gözəl toy aparırdı ki, Vaqif bunların hər işinin də vurğunu idi, solidin də vurğunu idi. Ələkbərdən də böyük zövq alırdı, deyirdi bu dəhşətdir. Bəhruz müəllimə böyük pedaqoq və böyük bir improvizator deyirdi. Vaqifin ifasığını hələ deyirlər kənara qoyaq. Onu xalq görür, göz qabağındadır. Lakin Vaqif bu aləti hər yerə aparıb, bu aləti yayır. Vaqifin bu alətdə ifasığı ki, dünyanı gəzir əlində klarnetlə. Deməli, Vaqif bu klarnetin yayılmasına böyük təkan verir Allahın köməyi ilə. Vaqif bu klarnetin yayılmasının, mən deyədim, ən büyüncü gün, birinci olan bu klarnetin yayılmasının dünya üzündə, alətin yayılmasının birinciləri cəhətindədir. Mən sənətimin qədrini yaxşı bilirəm. Çünki böyük sənətkarlardan görüb götürmüşük. Qarafeyimiz Rəşid Beybudov mənə səhnəyə necə gəlməyi, səhnədə necə dayanmağı, bir sözlə səhnə mədəniyyətini öyrədi. O bir dəfə bizim məşqlərimizdə Filarmoniyada rəhmətlik Maestro Niyazi ilə birlikdə əyləşib bizim məşqə baxırdı. Həmin vaxt mən səhnəyə çıxırdım. O səhnəyə çıxıb, Vaqif oğlum bir dəqiqə dayan dedi. Səhnədə o bir əlini mənim sinəmə qoydu, bir əlini də arxadan çiynimə və qayıtdı mənə ki, bax, belə dur, səhnəyə çıxanda Koroğlu kimi çıx. Üstündən uzun illər keçdi. İranda verdiyimiz konsertdə böyük sənətkarlarımız Habil Əliyev, Ramiz Güliyevlə birlikdə mən də var idim. Bu zaman zaldan mənə bir tamaşaçı yaxınlaşıb mənə şeir hərs etdiyini dedi. İnanmazsınız ki, orada məni o tamaşaçı Koroğlu kimi təsvir etmişdi. O şeiri oxuyandan sonra Allah qəni qəni rəhmət eləsin. Onun Vaqif oğlum səhnəyə çıxanda Koroğlu kimi çıx sözlərini xatırladım. Bax, budur böyük sənətkar uzaq görənliyi. Dahi sənətkar nəsiyyəti. Allah Rəşid Beybudovun ruhunu şad etsin. Klarnet çalanda Vaqif Mirzəyev sanki Koroğludur meydana gəlmiş. Səhnə üzərində durur vüqarla, elə bil düşmənin bağrını dəlmiş. Azərbaycan oğlu, yurdu Mərdəkan, onun musiqisi dağ küləyidir. O sevir elini böyük ürəklə,
onu sevən elin saf ürəyidir. Mehriban Tanrıdan diləyim budur. Belə sənətkarın canı sağ olsun. Xalqına ruh verən cavan Vaqifin ömrünün boyunca üzü ağ olsun. Qonaq gəldi bizə gözəl baharda. Onu görən kimi coşdu Süleyman. Yüzdə bir tərifin deyə bilmədi. Yalnız bu sözləri qoşdu Süleyman. Vaqif Mirzəyev haqqında danışmaq mənim üçün xoşdur. Çünki Vaqif Mirzəyev həqiqətən istidadlı bir ifaçıdır, gözəl musiqiçidir. Mən yəni səhv eləmirəmsə 75-ci illərdə onu ilk dəfə Humayun ansamblı da görmüşəm. O vaxtdan mən onu müşahidə eləmişəm. Yəni bizim böyük sənətkarımız Əli Baba Məmmədovun Humayun ansamblında. Mən Vaqif Mirzəyev haqqında danışmaq istəyərdim ona görə ki, bir vasitə mən səs yazma studiyasında 28 ildir fəaliyyətdəyəm, yəni səs rejissoruyam. Və mən üçün çox xoşdur və fərəhlidir ki, Vaqif həmişə çalışır ki, mən onun yəni o lentə alma prosesini mən idarə edeyim. Mən yəni ki, bir rejissor kimi onu həmişə zabit edeyim. Bilirsiniz, məsələ bundadır ki, klarnet ifaçıları müəyyən məktəblər var, belə deyək. Yəni, bilirsiniz, bəziləri görsən ki, piezo deyən bir cihazla ifa edirlər. Yəni, o klarnetin təbii səsi dönür, dəyişir. Vaqif şəxsən açıq, mən deyərdim ki, təmiz ifa klarnetin təbii səsində ifaçıdır, ifa edən bir musiqiçidir. Vaqifin mən belə deyirdim ki, çox nikbin bir sənəti var, ışıqlı bir sənəti var. Onun o rəqsləri, onun ümumiyyətlə repertuarına fikir versək, biz görərik ki, bilirsiniz, insana bir xoş əhval ruhiyə gətirən bir sənətdir. Bir ışıq var onun sənətində, bir günəş var. O yəni təsadüfən deyir ki, onun misal üçün filmlərə çəkirlər, onun şənliklərdə yəqin ki, bizim xalqımız zövq alır onun yani ifasında bir nəsə insana elə bir qeyri adı bir nəsə bilirsiniz əhval ruhiyə gəlir. Onu da Vaqif o sənəti ilə yaradır. Çox maraqlıdır ki, Vaqifin ifa elədiyi misal üçün repertuar tez bir vaxtda populyar olur. Xalq tərəfindən qarşılanır və sevilir. Bilirsiniz, əsas meyyar nədir? Xalqın ürəyinə yol tapmaqdır. Vaqifin ifası sadədir, yəni cəlb edir. Vaqif, bilirsiniz, çox maraqlıdır ki, təbii bir onun ifası var. O, insanlarla sanki danışır, insanların o əhval ruhiyyəsini düzəldir. Onların, yəni, elə bir məqamlarına toxunur ki, o adamlar biganə qala bilməz. Çox maraqlı bir faktdır, mən deyim sizə. Onu bəlkə də heç kim deməyibdi. Bunu mən özüm müşahidə eləmişəm. Vaqif, misal üçün, nəfəs almaq söhbəti var. Bilirsiniz necədir? Vaqifin, yəni, aydın məsələdir ki, bu nəfəs alətidir. Və ifaçı nəfəs alır. Və çox maraqlıdır ki, Vaqif elə bir yerdə, misal üçün, nəfəs alır ki, adam inanmır. Çünki deyirsən ki, indi ola bilsin, qırılar fikir. Amma onda qırılmır. O qədər təbii, misal üçün, onu eləyir ki, ustalıqla. Onu mən, misal üçün, başqa ifaçılarda görməmişim, açıq deyim. Və sözsüz ki, klarnetin o bal, birisi səslənmə söhbəti var. Onun o, belə deyim sizə qədər, şən əhval ruhiyə var o klarnetin səslənməsində. Və o klarnet belə götürək də, əgər klarnet və qarmon ha vaxtsa yəni, Avropa alətləri olub, sonra çevrilib Azərbaycan alətinə, mən deyərdim ki, o ifaçıların sayəsində o, misal üçün, alətlər
artıq olub bizim milli alətlərimiz. Onun adı artıq hər kəsə bəlli idi. Böyük səhnələrdə karife sənətkarlarla bir səhnəni bölüşürdü. Bir çox xarici ölkələrdə, Türkiyədə, İraqda, İranda klarnetlə solo konsertlər verən ilk sənət adamlarındandı Vaqif. 1992-ci ildə ilk dəfə olaraq Azərbaycandan İrana gedən 10 nəfər xüsusi seçilmiş Hacı Baba Hüseynov, Arif Babayev, Habil Əliyev, Ramiz Quliyev kimi sənətkarlarla yanaşı klarnet ifaçısı Vaqif Mirzəyev də var idi. ...1992-ci ildə biz Bakıdan İrana böyük bir qrup da demək olmazdı, cəmi 12 nəfərdir. Gedirdik, mən bilmirdim hələ Vaqif de gedir bizi ilə. Filarmoniyanın həyətində Vaqifi də gördük. Doğrudan adam sevindi, biz sevindik. Amma baxdım, gördüm ki, Vaqifin yanında onun dəmkeşi də yoxdur. Vaqif təkdir. Nəsə, Vaqifin də biraz keyfi biraz yaxşı da dövdü. Nəyə görə? Axı, sənət yoldaşı olmayanda yanında biraz əziyyət olur. Vaqif edim ki, narahat olma gidəm. Mən səhnənin arxasında sənə dəm verəcəyəm, sən çalarsan. Vaqif bayat kürt çalırdı, mən də onun üçün arxada dəm verirdim. Arada belə bir alqış gəldi ki, hamısı qaldı mətə, bu nə oldu Bərənçinə? Bu alqışlar bir 3-4 dəfə Bərənçinə çalğı üslubunda davam elədi. Çox vaxt konsertlərdən ona düşən qanarardan imtina edərək, yarısını Azərbaycandakı, yarısını da konsert verdiyi ölkələrdəki yetimlər evinə verilməsini tələb edirdi. Onun bu istəyi çoxlarını təəccübləndirib. Mən fikirləşdim ki, bu yetim uşaqlar, şikayət uşaqlara əl tutmaq lazımdır. Mən əvvəldən belə xeyirxah işlərlə çox məşğul olmuşam. Çünki mən özüm kasıbçılığın, yetimliyin dadını görmüşəm, bilirəm o nə olan şeydir. Onu da görməsən, heç vaxt sən öyle işləri görə bilməzsən. Gələk özün görəsən ki, həyatda əziyyətlər. Məqsədimiz də o olub ki, gələk biz burada hökumət səviyyəsində elə bir iş quraq ki, konsertlər verək. Həmin konsertlərdən qazanılan pulu, məbləği İran hökuməti ilə müqavilə bağlayıb, şikəstlərə, yetimlərə, cəngdə ataları ölmüş uşaqlara əl tutaq. Qazandığımız bunun yarısını onlara verək, həmin şikəstlərə əl tutaq, yarısını da aparaq Azərbaycanda öz yetimlərimiz üçün. ...1994-cü ildə isə Suriya, İordaniya və İraqda Azərbaycanı həm musiqisi, həm də çıxışları ilə təbliğ etmişdi. Məcmua min əl-əğani və rəqəsat əl-şəbiyyə və qəmiyyə bi qiyadət əl-maestro Vaqif Mirzəyev. Və vəqə prəbəsəməyəm, mən uçasnikəmin zritələm festivalə. Bizdəyəm, rəhəd bin, müşərikəyəm, dəməhəcəm. Mən prəşdəyə sonuşum Azərbaycana. Cəyəm, Azərbaycanın müşməsə. Привезли вам азербайджанскую национальную جلبنا لك معنا танцы мелодии и мугамы الاغاني والمقامات والرقصات الاذربيجانيه الشعبيه Thank you.
Hətta xarici mətbuat dəfələrlə onun yaradıcılığı ilə maraqlanmış və tez-tez öz səhifələrində işıqlandırmışdı. Dövlət televiziyasında klarnet ifaçısı kimi ilk dəfə məhz onun haqda çəkilən Sənətinin Vaqifi adlı sənədli film Dövlət televiziyasının qızıl fondunda saxlanılır. Qəribədir. Tanındığı gündən bu vaxta qədər çox illər keçib. Amma buna baxmayaraq, o hələ də dəbdədir. Klarnet alətinin adı gələndə ilk olaraq Vaqif Mirzəyev yada düşür. Eldən çıxan el üçün yanar deyiblər. Onun haqda belə deyirlər. O halal adamdı. Nə qədər ucaldısa da, heç vaxt sadəliyindən qalmadı. Ellə yola gedən, elin dilini bilən adamdı. Vaqifə məndən soruşsalar, mən Vaqif barəsində saatlarla danışa bilərəm. Vaqif çox sadə. İnsana yanaşmaq tərzini çox düzgün bilən bir sənətkar kimi göstərmək olar. Vaqif bizim xeyirli işlərdə, bu əyləşən yoldaşların demək olar ki, kəndin 90%-lıq xeyir işlərinin hamısı Vaqifin, məhz Vaqifin iştirakı ilə olub. O, başqa çalanlardan fərqli olaraq nə deyə bilərəm? Vaqif həmişə toy sahibi ilə razılaşan sənətkarlardan olub. O da ki, zamanın, vaxtın, necə deyərlər, vəziyyəti həmişə nəzər alandı. Zəhmətkeş ailədə dünyaya gəlib, zəhmətlə də böyüyüb. Hətta el şənliklərinə dəvət alanda toydan yığılan nəmərə qane olub. Ev sahibi ilə danışdığı haqqı almayıb. Xalq arasında sənətkar kimi onun öz yeri var. Onun həyat kredosu halallıqdır. Birinci dəfə Vaqifi mən görəndə, gəlib onunla tanış olanda, bəzi adam görürsən ki, elə küçə qapısında deyir ki, xeyir olsun gəlmisən. O yaxşı adam deyir. Bu kişi bizi evə dəvət elədi, çayından, çörəyindən, yəyindən sonra başladı, deyir ki, haradan gəlib, hara gedənsiniz, nə qulluğunuz var? Belə insanın yaxşı cəhətidirlər. Mən elə həyətə girəndə gördüm ki, Vaqif də oradan da əsilli, köklü ailədə böyüyən uşaqdır. Heç bizə o neçə toya danışmışam, heç qiymət də deməyib, oradan pul söhbət eləməyib, gedib çalıb, biz də insana da insanlığımızı yerinə yetirmişik. Vaqif də oradan gəlib çalanda, bizim toyxanalarda gəlib çalıb. İstər istəməz elə şirin çalır ki, ya qocam, ya cavam, özü istəyir ki, dursun, oynasın. Mən oyla dostluq edirəm. Ona görə ki, onun qabiliyyətinə qalacağına görə mən oyla dostluq edirəm. Vaqif bir sahabətli adam ki, onun evinə gələndə adam üçün əldən ayaqdan gedir. O adamı elə utandırır ki, istər istəməz görürsən ki, bu insanda insanlıq var. Atalarımız deyib ki, ağac nə qədər bar gətirsə, başını aşağı tikər. İnsan sənətçi nə qədər yüksəlirsə, o qədər də sadə olmalıdır. Çünki bizim yüksəlməyimizdə xalqımızın böyük rolu var. Bizim yüksəlməyimizi, xalqımızın bizə olan sevgisi, xalqımızın bizə qarşı olan alqışları bizi yüksəldib bu yerə gətirib çıxartmışdır. Bizim bu Vaqif öz nəfəs aləti ilə istər muğam aləmində, istər mahni rəqs aləmində böyük xariqələr yaratdı. Onun insanlığı, onun üzgülərliyi, onun öz sənəti ilə hələ bir uzlaşır. Vaqif arzu olunan sənətkardır. Bugün onu xalq sevir, bugün onu millət sevir. O bir dən Gülbadam mahnısı var. Öz oğlu ilə, Həsən oğlu ilə onu toylarda, bizim toyda cüt çalırdılar. Bütün millət ayağa qalxırdı. Bütün millət onu dönə-dönə sevir və istəyirdi, bir də çalsınlar.
İcazə versəydiniz, oğlum Kazım Vaqif haqqında yazdığı öz şeirini oxuyardı. Lav yaxşı, lav gözəl, lav pakizə. Mən də Vaqif müəllimi təbrik edirəm və ona uzun ömür can sağlığı arzu edirəm. Şirin həyatının gözəl çağında, şirin həyatının gözəl çağında əl çatmaz zirvəyə ucaldı Vaqif. Böyük klarnetin yüksək səsindən topladı qüvvəsin, güc aldı Vaqif. Nəfəs alətinin xoş avazında nəğmələr görmüşəm, muğam görmüşəm. Musiqi elminin içərisindən incə təranəli məqam görmüşəm. Xalqın iftixarı sənətkar oğlu həmişə köksündə saf ürək olsun. Dövlətin əməkdar artisti adın sənin həyatında mübarək olsun. Çox sağ ol, çox sağ ol. Vaqif Mirzəyev bir çox festivalların laureatı olub. 1990-cı ildə Türkiyədə keçirilən Ümumdünya Festivalında birinci yerə layiq görülüb. Onun Azərbaycan Radiosu fondunda 50-yə yaxın lent yazıları var. Bundan başqa, televiziyanın qızıl fondunda bir neçə konsertləri qorunub saxlanılır. Hətta Azərbaycan Film Kinostudiyasının istehsal etdiyi bir çox filmlərə musiqiçi kimi dəvət olunmuş, həm də çəkilmişdir. Vaqif Mustafayev fransız filmini çəkirdi. O mənə dəvət eləyib, həmin filmdə çəkirdi. Mənə çağırdı bir gün, dedi ki, Vaqif, burada Fransanın himni var, musiqisi. Sən onu apar, qulaq as, milliləşdir. Azərbaycan sayağı onu ifa eləmək lazımdır. Mən həmin kaseti götürüb qulaq astım. Vaqif müəllimin dediyi kimi də onu milliləşdirdim. Azərbaycan sayağı həmin filmdə, fransız filmində ifa eləmişəm. Bilirsiniz, mənim üçün çox sevindirici bir hal olur ki, məsələn, xaricdə olanda, ya başqa bir şəhərdə olanda, Moskvada olanda, müxtəlif festivallarda, teleforumlarda, konkurslarda iştirak edəndə, orada mənim filmlərim gedəndə cəmaat, deməli, filmin ortasında başlayır əl çalmağa. Və, deməli, o yerlə gör arasında filmi var. Orada bir parça getdi, ekskluziv rəqs adlanır. Və orada diqqət mərkəzində aktyorlar yox, Vaqif Mirzəyev idi deməli bu epizodda. Çünki o elə məharətlə ifa edirdi ki, bu bilirsiniz bu aləti elə məharətlə nətər deyim sizə, belə hərəkətə gətirirdi ki, həm deməli bu musiqi gözəl musiqi çalır, həm də ki o aləti artistik hərəkətə gətirirdi ki, cəmaat hamısı orada əl çaldı. Sonra mən soruşdum cəmaatdan ki, nə xoşunuza gəldi? Dedilər ki, o ümumiyyətlə bunun yumor səviyyəsi bu epizodun və bu ifaçının məharətlə ifa etməsi. Dedişka, eta ekskluzivni tanec. Tolka dilya tibya. Все очень хороший. Самый главный у все умный. Bilirsiniz, sual ola bilər ki, mən nəyə görə məhz Vaqif Mirzəyevi filmlərimdə çəkmişəm.
Mən sizə bu suala cavab verə bilərəm. Ona görə ki, Vaqif Mirzəyev təkcə ifaçı deyil. O əsl artistdir. O deyirlər, məsələn, əməkdar artist, xalq artisti. Bax, bu artist nəyə görə deyirlər? Ona görə deyirlər ki, bu mədəniyyət aləminin, incəsənətin ustasıdır. Məharətli aktyorluğu da var. Onun ifası çox yüksək səviyyədir. Və onun hər bir ifa etdiyi əsər, bunu bilirsiniz, bir tamaşa kimi baxmaq olar. Məsələn, bir nətər deyirlər sizə, o teatr tamaşası kimi. Elə baxmaq olar. Çünki o elə özünə cəlb etməyə bacarır ki, yəni artistik onun səviyyəsi çox yüksəkdir deyənə, o özünə diqqəti cəlb etməyə bacarır. Nəinki o musiqi ilə, hətta deməli ifa ilə və hərəkətlərlə. Məsələn, o filmdə var, deməli, Yerlə Görəsdə filmində var, deməli, o aləti o fırladır. Orada Amerikanlı deməli qonaq gəlib. Soruşur ki, o niyə aləti fırladır. Почему он крутит инструмент? Уважение делает. Ага, да. Ya siz nəyə görə Vaqif Mirzəyev yenə deyirəm, mən çəkmişəm. Çünki istədiyini, bir rejissor kimi istədiyimi, deməli o həyata keçirə bilir, nəinki öz ifası ilə, hətta aktyor bacarığı ilə, aktyor istedadı ilə. Ümumiyyətlə, Vaqif Mirzəyev çox istedadlı bir şəxsiyyətdir, istedadlı adamdır. Hər mənada, deməli, həmi ifaçı kimi, həmi aktyor kimi, həmi insan kimi, həmi dost kimi. Mən bax görürəm, deməli, Vaqif Mirzəyevin ailəsini tanıyıram və çox belə deyərdim, yaradıcı bir ailədir. Bu ailə qurmaq istedadı da onda var. Yəni, istedadsız deməli, heç bir sahə Vaqif Mirzəyevin ətrafında qalmıyor ki, orada istedadla yanaşmasın. Sonra qismət oldu o ikinci film çəkəndə, Yerlə Göy Arasında. Yerə mənə dəvət elədi bir musiqiçi kimi. Dedi, həmin bir şey var, bu dəfə Amerikan gibnidir. Yenə gərək sən onu aparasan, millileşdirəsən klarinetdə, elə ifa eləyəsən ki, sonra da bizim musiqilərlə uyğunlaşdırasan. Sonra onu çəkəcəyik biz, necə lazımdır. Mən orada da Yerlə Göy Arasında da baxa bilərsiniz. Görün, Amerikanın gimini mən orada nə də dəyişmişəm, Azərbaycan sayağı eləmişəm. Və dalıcəndə gözəl bizim bir oyun havası ifa eləmişəm. Elə bil ki, bu Amerikan gimini hələ bizim üçün yazılıb. Ümumiyyətlə, hər dəfə Vaqif Mirzəyevin ifasına baxanda və onu görəndə, efirdə mi, ya konsertlərdə görəndə fikirləşirsən ki, hələ gör bu nələr edəcək, hələ gör bu neyəcək. Bilirsiniz, potensial insandır o. Elə insanlar var ki, məsələn, bilirsən ki, artıq bunun səviyyəsi budur. Bunun deməli, o patolog deyirlər, odur. Bununla bu bitdi də. Yəni, bax, bu ifaçı budur. Amma Vaqif Mirzəyev hər dəfə yenidən baxanda və yeni ifasını eşitəndə və görəndə fikirləşirsən ki, hələ bu axırı deyil, hələ bunun davamı var. Bax, belə deməli, serial bir insandır, serial bir şəxsiyyətdir ki, fikirləşirsən ki, hələ gör gələcəkdə bu nələr edəcək. Mən ona can sağlığı arzu edirəm, uğurlar arzu edirəm və biz hələ birlikdə çox belə filmlərdə işləyəcəyik. El arasında belə bir məsəl var. Birindən soruşurlar, qardaşın necə adamdır? O deyir, yoldaş olmamışam, bilmirəm. Çünki əsl insan yolda tanınar. Vaqif Mirzəyevin dostluq münasibətləri də sənəti kimi dəyərli və safdır. Dostluqda şəxsi mənafeyini güdməyən, hətta lazım olarsa son qəpiyini bölməyə belə hazır olan mərd bir insandır. Biz yaxın kənd qonşusu olmuşuq. Vaqif Mərdəkan kəndində, mən də Buzovna kəndində. Bizim uşaqlıq illərimiz Mərdəkanda bir divar istəyirdilər o vaxt. Ora yığışardıq öz fəaliyyət klublarına və oradan bizim tanışdığımız
başlamışdım. Vaqif giyinən adamdı. Vaqif həmişə öz giyimi ilə həmişə fərqlənib. Vaqifi bizim sənət yoldaşlarımız hamısı tanıyır. Amma oyla yol yoldaşlı olmaq tamam başqa bir şeydir. Təsəvvür edin ki, 2 ay 8 gün biz bir otaqda qalmışıq. Mən bugün deyərdim ki, Vaqif arxasız bu sənətə gəlib. Öz istedadı ilə gəlib. Sənət aləmində bilirik ki, paxıllıqlar olur, nələr olur. Bunlar Vaqifə həmişə belənsi nələr üstünlük gəlmək istəyiblər, amma ki, Vaqif özü öz yolunu çox gözəl tutub. Özü öz cıdırını çox gözəl açıb özü üçün. Vaqifin mən bugünlər deyərdim ki, sənət dostları çoxdur. Mən də onu sənət dostuyam. Amma bugünləri mən deyərdim ki, Vaqifin əsl dostları onun ailəsidir. Həqiqətən bu belədir. Vaqif Mirzəyevi mən Azərbaycan televiziyasından çıxışlarını görmüşdüm. Aztel filmin onun haqqında çəkdiyi sənədi filmə tanış idim. Lakin onunla məclisdə olmamışdım. İş belə gətirdi ki, onunla məclisdə olmalı oldum. Gecə saat 2 radələri idi, toy bitdi. Bakıdan 30-35 kilometr aralı bir məsafədə keçən toydan doğrudan da məni əli boş buraxdılar. Mən Vaqif müəllimə bir söz demədən yavaş-yavaş, necə deyərlər, yola düzəldim, payı piyada Bakıya yönəldim. Üstündə bir 10 dəqiqə keçməmişdi ki, bir maşın yanımda saxladı. Maşını saxlayan Vaqif Mirzəyevdir. Ay kişi, hara gedirsən? Dedim, ay Vaqif müəllim, mən evə gedirəm. Piyada? Dedim, bəli. Düzü cibimdə olan pul taksiyə çatmırdı. Ay kişi, sən nə danışırsan? Mən səni aparmayacağım. Amma gözlə, ona yanaşan ikinci maşını, yəni musiqi heyətinin əyləşdiyi ikinci maşını saxladı və məni onlara tapşırdı. Dedi, dost, mən bilirəm, sən gənclə qədər gedirsən. Gənclikdə Həsən müəllimi düşürdərsən və cibindən əlavə olaraq bir dəst pul çıxarıb mənim sol cibimə qoydu. Həsən, bu da taksinin puludur. Mən o günləri Vaqif müəllimdən Azərbaycan kişisinə layiq olan o hərarəti, diqqəti gördüm. Mənim heç yadımdan çıxmaz. 91-92-ci illər idi. Mən əməkdar artist, dövlət tərəfindən əməkdar artist adı aldım, mənə təltif olundu. İlk dəfə eşidən kimi bu mənə ad verilib efir vasitəsindən. Bəlkə mən özüm onu hələ eşidməmişdim. O adı mənə verilməsini Vaqif mənə dedi. Necə dedi? Yəni Vaqif birbaşa həmin dəqiqə durub gəlmişdi bizə. İlk dəfə məni təbrik edənlərdən biri də o olmuşdu. Biri yox, birincisi olmuşdu Vaqif. Yəni, bu mənim heç vaxt yadımdan çıxmır. Mən bunu həməşə qiymətləndirirəm ki, Vaqif görünə böyük bir insandır. Özü gözəl sənətkar olmaqla gözəl insandır ki, onun bu cür qəlbi var. Bəlkə də onun indiyə dəktəbdə olmağı və sevilməyi ondan irəli gəlir ki, inkişaf edən zamanımızda Vaqif Mirzəyev ifa etdiyi klarnet alətini elə əvvəlki qaydada, əvvəlki üslubda çalır. İşini yüngülləşdirmək üçün heç bir texnikadan istifadə etmədən alətin səsini olduğu kimi bugünün tamaşaçılarına təqdim edir.
Soyuq bir qış günündə dünyaya gəldim. Qışın bu sərt şaxtası uşaqlıq önümə yazıldı. Vaxtından əvvəl böyüdüm. Yaşıdlarım çöldə uşaqlıq edib oynayanda mən evə çörək pulu qazandım. Elə qış aylarında da gəncliyimin ilk uğurunu yaşadım. Bu uğur qış ömrümə xəfif bir bahar xoşbəxtliyi yazdı. Hərdən özüm-özümdən soruşuram. İstədiklərini əldə etdim mi? Hələ ki, arzularımı aparan yolun yarısındayım. Arzularını aparan yol hamar olmadı. Peşəsi üçün, peşəkar adını qazanmaq üçün çox sınaqlardan uğurla keçdi. Ömrünün payız fəslində, 55 yaşında Azərbaycan incəsənətinə etdiyi xidmətlərinə görə fəxri ada layiq görüldü. Azərbaycanın əməkdar artisti Vaqif Mirzəyev, qışda dünyaya gələn bahar nəfəsli sənətkar. Sənət onu, o sənəti yaşadacaq.